bu araşdırılıb. Sabahdan da baş prokurorun göstərişi ilə iki tərəfi də yenidən cəlb eləyəcəklər ora. Bir xahiş elədilər ki, yenidən prokuraturaya gəlib orada izahat vermək, bu sumaları yazmaq sizdən xahişim budur. Şişirtməyin. Şişirtməyin, şişirtməyin. Şişirtməyin. Heç kim də şişirtməyib. Narahat olmayın. Orada yüksək Rüstəm Usubovcuq. Rüstəm baş prokuror. Bəli, Rüstəm Usubov Azərbaycan prokurorun birinci müavini idi. Sahib müəllim tanıyırsınız, İqtisadiyyat Nazirinin müavini. Sonra o birinin adını bilmirəm, o da İqtisadiyyat Nazirinin şöbə müdürü idi. Qasım Bəliyim idi, cinayət axtarış şöbəsində müstəntiqdi, baş müstəntiqdi, mən biləsi. Vergilər Naziri ilə bir vətəndaş, yəni Rafiq müəllim idi, Yaqub Məmmədovun baş nazirinin köməkçisi. Yəni elə belə insanlar da öldülər. Elə belə sözləri o oldu ki, istintaq gedir, narahat olmayın, heç kim sizin pulunuzu yeyə bilməz. Səbirli olun, səbirli olun. Bunların hamısı sizə dəqiqliklə ölçüləcək, dəqiqliklə hesablanacaq. Heç bir vətəndaşın haqqına girə bilməzlər. Cənab prezidentimiz sağ olsun, göstəriş verib, fərman verib, söz deyib, bunu heç kim Heç kim inkar edə bilməz, heç kim. Bizim tələbimiz sosial tələbdir. Buradakı vətəndaşların tələbi sosial tələbdir. Başqa bir tələbimiz yoxdur. İnsanlar iş yerini itirib, insanlar evinə pul apara bilmir. Bunlar, bu məmurlar da, bizi qəbul edən insanlar da, vətəndaşlar da bunu çox gözəl bilirlər. Bizdən də çox gözəl bilirlər. Biz sizin arxanızdayıq, vətəndaşları yerləşdirmək, onların pulunu təmin eləmək, onların haqqını qaytarmaq. Axırıncı söz bu oldu, bizə vaxt verin, bir qısa müddətdə hər şey həll olunacaq. Başqa nə deyim? Biz keçən dəfə gələndə bir insan qarşılamışdı bizi. Qardaş, orada 4 dənə Azərbaycanın yüksək vəzifədə işləyən şəxsləri bizim üçün gəlib oraya. Yəni, bunu da qiymətləndirməliyik. Bizim tələbimiz, sakit insanlarıq, biz sosial tələb eləyirik. Sizin ilkin ödəniş olur. İlkin ödəniş deyil. Bu 2000 manat çox, o da 2 ay düzə gedir. İlkin ödəniş deyil. Bizə dəymiş zərər ödənilməlidir. İlkin ödəniş prezidentin verdiyi o fərmana əsasən verilir. Allah razı olsun. Biz, qardaş, bizə dəqiq vaxt deyilmir. Mən çox üzr istəyirəm. Bizə dəqiq vaxt deyilmir. 2 aya yaxındır ki, dəymiş zərər ödənilmir. Biz bu cəmaat da neyinəsin ki? 2 aydır Bakı şəhərində yaşamaq bilirsiniz nə demək? Səbəb göstərmirlər, dəqiq vaxt. Səbəb göstərmir. Bizə əslində qalanda, bizə komissiya ayrılmalıdır. Komissiya oturulmalıdır. Bir neçə, məsələn, kömrükdən ayrılmalıdır. Ondan sonra daxil işlərdən ayrılmalıdır. Ondan sonra bütün yerlərdən komissiya ayrılmalıdır. Və biz də bazardan da ayrılmalıdır. Biz üzbəüz akt keçirilməlidir. Bu akt keçirilmir. Bizdən keçirilən akt bilirsən nədir? Bazar nümayəndəsi iləndir. Bazar nümayəndəsi, bu qiymət, bu qiymət. Alınmır axı. Prezident... Amma 10 gün əvvəl deyirsiniz ki, bazar nümayəndəsi ilə görüşürüz. Bəli, 10 gün əvvəl bazar nümayəndəsi, 15 gün əvvəl bizdə akt, üzləşmə aktı keçirdi. O üzləşmə aktında razılaşır... Razılaşan da olur, razılaşmayan da olur. Hal-hazırda bir müddət deyilir. Bizə müddət deyilmir. Biz də istəyirik ki, bizə müddət deyilsin, qardaş. Heç olmasa 10 günə, 5 günə. Səbəb bilinmir. Bilinmir. İndi deyirlər ki, komissiya ayrılacaq. Biz istəyirik ki, komissiya ayrılsın. Prezidentin dediyi kimi. Komissiya ayrılsın, vaxt tezləşdirilsin. Biz razıyıq. Bizə hər yerdən komissiya ayrılsın. Bazar nümayəndəsi də olsun. Komissiyalar da ayrılsın, qardaş. Biz də oturaq. Hamı bilir ki, dəymiş zərər nədir, hamısı bilir, komissiyalar özləri də biləcək. Razılaşaq bizim dəymiş zərər, tez müddətdə ödənilsin. 450-460 adama dəymiş zərər var. Hər adamın evdə 4-5 ailədən ibarətdir. Bu da 1,5-2 milyon adam deməkdir. Bu saat 1,5-2 milyon adam əziyyət çəkir, əzab çəkir. Sizə məsələn razılaşdırılan məbləğ, yəni qane etdi mi sizi görüşdə? Şəxsən mən dedim ki, eybi yox, keçirəm məsələn bu qiymətdən razılaşıram. Razılaşıram, amma nə olsun, 10 gün, 15 gün keçib o razılaşdığım qiymətdən razıyam, versin, deyirmir axı. İnsanlar deyəcək etibar da yoxdur, inam da yoxdur ki, məsələn, bu razılaşdığı qiyməti alacaq. 2 ay yaxındır indi nə ilə məşğulsunuz? Heç nə ilə, elə 2 aya yaxındır ki, gün və gün gözləyirik ki, nə baxsa bizə pul veriləcək, bizə zəhk gələcək, haradansa pul veriləcək, biz gedib iş görəcəyik. Gedirik, yerlər var. Biz yer tapıb işləyə bilərik, qardaş, biz işləmiş adamı, zəhmətkeş adamı. Yer tapıb işləyə bilərik, amma bizim pulumuz yoxdur. Dəfələrlə qəbul oldu, bugün nəsə yeni bir vəd verdilər? Yeni bir vəd oldu ki, bizə indi güya 5 günə, 3 günə, yaxın müddətə komissiya ayrılacaq, yəni biz onu istəyirik.
komissiya ayrılsın qardaş. Təsdiqlənsin. Biz inanaq ki, bizim bu təsdiqləndiyimiz bu komissiya, biz məsələn, mənim 20 min zərər dəyib. Məsələn, mən razılaşıram, eyb yox. 5 min heç, 15 mindən razılaşıram, eyb yox. Bu pul mənə 10 günə veriləcəkmi? Biz bunu istəyirik, yaransın komissiya. Bir dən vaxt olsun, 10 günə, 15 günə biz pulumuzu alaq, gedək işimizi işləyək. Biz iki günü gündən itiririk, hər şeyimizi itiririk. Siz nə deyə bilərsiniz? 2 aydır gün sonsuz hərəmə gözləməlisiniz. Deməli, bizim cənab prezident birinci gün reaksiya verdi ki, sizin pullar ödəniləcək və bütün Nazirlər Kabinetini yığdı, dedi. Təəssüflər olsun ki, bax, burada 400 nəfər sahibkar var. Hər sahibkarın da ən azından 2 dənə işçisi var. Mən şəxsən mənim 4 dənə işçim var. Hər 4 işçinin də ailəsi var, uşağı var. Yəni mən özüm hesab edirəm ki, ən azından 3000, 4000 adam belə işsiz qalır. Uşaqlı, böyüklü. Cənab prezident birinci dedi ki, komissiya yaransın. Təəssüflər olsun ki, bu günkü heç bir komissiyadan söhbət gedə bilməz. Birinci prezidentin səlahiyyət nümayəndəsi gələn günü dedi ki, sizin iştirakçınız olacaq, ədalətli olacaq. Komissiya üzvləri sizin də iştirakçınız olacaq. Bəli, amma bugünkü gün həmin komissiya yoxdur. Bunlar özləri üçün komissiya təşkil edib, necə istəyirlər, elə də yazırlar, elə də pozurlar. Amma elə söhbət olmamışdı. Birinci Arif müəllim sağ olsun ki, birinci çatdırdı prezident aparatına və həmin gündə reaksiya gəldi. Amma dalı elə biz istəyən kimi olmadı. Onlar necə istəyir, elə də yazırlar, elə də pozurlar. Biz istəyirik ki, bizim iştirakımızla, bazarın... Haqla, ədalətlə. Bazarın iştirakı ilə, bazar işçilərin iştirakı ilə, müdiriyyət ilə, ekspertlərlə təyin olunsun və bizə dəymişlərə ödənilsin. Mənə 2000 manat pul ödəyib. Təsəvvürə 70 min manata qarşı 2000 manat pul ödəyib. Mən 2850 manat ay icraq ödəmişəm. Bu harası ədalət oldu ki? Deyirlər ki, olacaq istintaq gedir. İstintaq nə vaxtdan kimi gedəcək? Bu, burada hər şey yandıran məlum, yanan məlum, zərər çəkmiş məlum. Burada istintaq illərlə yubanacaqsa bu millət acından ölməlidir. Dövlət hər il milyonlarla pul ayırır. Sahibkarın inkişafına, sosial yardım ayırır. Biz qardaş, öz zəhmətimizə dolanan insanlar, bizim pulumuzu versin, biz yenə işimizi qurub gedib işləyirik. Nə vaxta kimi biz gözləməliyik, illərlə gözləməliyik. Bu istintaq ola bilər ki, 2 il getdi, 2 ilə kimi buradakı acamat nə yiyəcək? Adam var ki, evində yeməyə çörəyi yoxdur. Bu qədər. Burada söhbət ondan gedir ki, prezidentimiz göstəriş verir, prezidentin göstərişinə əməl olunmur. 2 aya yaxındır, heç bir nəticə yoxdur. Gəlirik belə, yığılışırıq, bu boyda millət. Yalandan götürüb rəhbərli, şov düzəldir, 5-10 nəfərin işlə təmin edib. Biz də işlə təmin edib. Biz də istəyirik, yoldaşlarımızdır, bizim kimi onları ağırlaşırıq. Əsas söhbət onundadır ki, yəni, prezidentin göstərişinə əməl olunmur. Bəli. Konkret gəlir bu boyda millət, hər həftə görüşürük, gedirik, get-gələ salırlar. Fikrim gəlirlər bura, yenə komissiyada görüşdük. Bir həftədən sonra, bir həftə ucu 2 aydır keçir. Elə cəmaat var ki, burada elə uşaqlar var ki, cibində çörək pulu yoxdur bu insanın. Sağ olsun prezident, 2000-i verdi, qutardı da 2000. Yəni bunun borc alanında vardı ki, bu mallarla hamısının nəqdi götürülməmişdi, nisiyə götürülən də vardı. Qutardı da bu söhbət, yəni bu 2000 söhbəti. İndi eləsi var ki, 5 nəfər, 6 nəfər ailə saxlayır. Yoxdur axı, bunun nə ilə dolansın? İndi 5-6 nəfəri yerləşdiriblər. Razıyıq da, biz istəyirik ki, hamını yerləşdirsinlər. Amma yerləşdirməklə iş getmir axı. O yerləşdirən uşaqlara da nə qədər nisiyə getirir mal? Olan qalanını 60 min, 70 min, 80 min, ən azından 10 min, 15 min malı yanan uşaqlar oldu da. İndi onları gətirib yerləşdiriblər. Qalan nisiyə mal götürür. Nisiyə ilə işləmək olar. Bizə lazım deyil, məcburi deyil ki, bizə iş yer versinlər. Bizim təminatımıza, cənab prezident, ziyanımız ödənilsin, biz özümüz iş yeri tapacaq. Allah şükür, hər yerdə prezidentin göstərişindən sonra 7-8 bazarlarda qəşəng iş yerləri var. Maddiyyətsiz, pulsuz nətər işləyəsə, nisiyə ilə o şirkətlərdə gedib iş yeri açmaq olar. Bizə lazımdır ki, bizim burada yığılışmağımın məqsədi ondan ibarətdir ki, prezidentin göstərişinə əməl olunsun. Bəli, zərər ödənilsin. Gəlin keçin, keçin bu tərəfə, keçin. Telefonu ver mənə. Telefonu ver mənə dedi. Başaçdınız? Keçin görür. Verəm çəkmə, aydın. Mən indi göndərəcəm səni polis idarəsinə. Gəlin. Ay, niyə olmaz? Yaxşı, yaxşı, gedir, gedir, qardaş, gedir. Ver bura deyin. Mən indi göndərəcəm. Biz arxaya düşürük, arxada çəkirik. Deyirəm ki, eləmə gündə. Siz kimsiz? Deyirəm, bu dəqiqə əlindən aladım.
Jurnalisti buraxın. Görün keç. Görün sən. Eşitmirsən keç. Jurnalisti buraxın.